Ölkəmizə qayıdırıq. Gündəlik yüzlərlə insan metrodan istifadə edir. Bir neçə gün əvvəl sosial şəbəkələrdə yayılan görüntülərdə isə bir nəfərin qatar relsinə düşdüyü an lenti alınıb. Bu görüntülər bir daha metroda təhlükəsizlik mövzusunu gündəmə gətirir. Ətraflı sujetdə. Bu görüntülər dünən metronun gənclik stansiyasında çəkilib. Xoşbəxtlikdən qatar yoluna düşən gəncə vaxtında kömək edilir, onu platformaya çıxarmaq mümkün olur. Bir sözlə, gənc faciənin bir addımlığından geri döndü. Amma tam əksi də ola bilərdi. Gündəlik olaraq yüzlərlə sərnişinin istifadə etdiyi Bakı metropolitenində günün pik saatlarında minib düşmək bir o qədər də asan olmur. Elə bu vaxtlarda da sərnişin platformalarında yaranan sıxlığı yəqin ki, hər biriniz görmüşsünüz. Elə bu yaxınlarda sosial şəbəkələrdə yayılan görüntülərdə də açıq aydın formada görünür ki, məhz sıxlıq ucbatından bir nəfər sərnişin ehtiyatsızlıqdan reyslərə düşdü. Bəs görəsən, Bakı metropolitenində bu kimi hadisələrin qarşısını almaq üçün hər hansı bir addımın, təhlükəsizlik tədbirlərinin görülməsini düşünürlərmi və bu istiqamətdə hər hansı bir addım atılacaqmı? Bax, elə biz də bu suala sujet boyu aydınlıq gətirəcəyik. Sərnişinlər də bildirdilər ki, səhər və axşam sərnişin platformalarında yaranan sıxlıq hər an təhlükəli vəziyyət yaradır. Hər kəs qatara minmək üçün tələsdiyindən ani ehtiyatsızlıq bədbəxt hadisəyə yol aça bilər. Elə bu səbəbdən platformalarda sərnişinlə qatar arasında qoruyucu sədlərin qurulmasına ehtiyac var. Dəmirlər olmur, zaşistnik belə. Elə özü dayandırırlar ki, o dəmir olmayan yerdə dayandırırlar ki, millət çıxsın, düşsün, o qalan yerlərdə dəmirlə bağlı olsun. Dəfələrlə görmüşəm ki, o cavan uşaqlardır, çıxırlar, əyilirlər, baxırlar. Bu nəzarətçidir. Bunun hamısına axı baxa bilmirik. Olsun mənə belə ki, yaxşı olur. Çünki hər bir işçinin də, sərnişinin də təhlükəsizliyi lazımdır. Dünya təcrübəsinə nəzər saldıqda isə məlum olur ki, dünyanın bir çox ölkələrində sərnişinlə qatar arasında xüsusi qoruyucu sədlər quraşdırılıb. Məsələn, Dubai və Cənubi Koreyada bütün sərnişin platformaları şüşələrlə bağlıdır. Qatar platformaya gəldikdə bu şüşələr açılır və sərnişin içəri daxil ola bilir. Yaponiyada da eyni sistem tətbiq olunur, amma burada xüsusi qoruyucu sədlərdən istifadə olunub. İstanbul metrosunda da vaqonla sərnişini şüşə ara kəsmə ayırır. Bakı metropolitenində isə bu üsuldan istifadəyə gəlincə, qurumdan bildirildi ki, bununla bağlı hələ bir neçə il əvvəl araşdırma aparılıb. Sınaqlardan sonra əksər stansiyalarda bu sistemin quraşdırılması texniki cəhətdən mümkün olmayıb. Gələcək planlara gəlincə, qatarların qapısı ilə stansiya platformasında quraşdırılan qapıların eyni vaxtda sinxron olaraq açılıb bağlanması mütləq qaydada həm qatarda, həm də stansiyada müvafiq sistemlərin quraşdırılmasını tələb edir. Bu isə küllü miqdarda vəsait tələb etdiyindən hal-hazırda Bakı metropolitenində bunun tətbiqi üzərində düşünülmür. Yəqin ki, hər hansısa bir dövrdə xüsusi zərurət yaranarsa buna müraciət olunacaq. Bəxtiyar Məmmədov əlavə etdi ki, gələcəkdə inşa ediləcək yeni metro xətlərində bu sistemin tətbiq olunması mümkün ola bilər. Amma bu məqam ayrılan vəsait və sərnişinlər üçün səmərəlilik prinsipi nəzərə alınaraq tətbiq edilə bilər. Əhməd Məmmədov, Elvin Muradov, Pərviz Əliyev, Fatimə Salmanova, ATV Xəbər.